Salam kanalımın əziz izləyiciləri. Azərbaycan tarixi 6-cı sinif 2019 nəşri illik materiallar üzrə yekunlaşdırıcı test tapşırıqlarından A variantını və B variantının video izahını çəkdim. İndi isə C variantının video izahını çəkəcəm. İzah edəcəm. Birinci sualımız uyğunluq pozulmuşdur. Manna dövlətinin müstəqilliyinə son qoyub media. Bəli, eradan əvvəl Manna dövlətinin, hətta Urartunun, İskit dövlətinin süquta uğradan Midia idi ki, və Midia dövləti imperiyaya çevrilir. Eradan əvvəl 590-cı ildə A variantı getdi. Urartu dövlətinin müstəqilliyinə son qoyub Kiaksar. Kiaksar Midia dövlətinin hökmdarı idi. Manna, Urartu və İskit dövlətinə eradan əvvəl 590-cı ildə müstəqilliyinə son qoyub. Aza hökmdar olmuşdur Mananın. Eradan əvvəl 718-716-cı illərdə Manna hökmdarı az olmuşdur. Pozulmuşu istəyir bizdən. Qaldı D variantımız. Manna hökmdarı İranzu müttəfiq olmuşdur. Əhməni hökmdarı birinci darı ilə. Bu səhvdir, yəni uyğunluğu pozan variantı D variantı. İkinci sualımız. İkinci sualımızda deyir ki, eradan əvvəl 2-ci əsrin əvvəlinə aiddir nə? Parfiya dövlətinin yaranması eradan əvvəl 247-dir, 3-cü əsrdir, A variantı səhvdir. Romalıların Fraspiya hücumu 1-ci əsrdir, Magneziya döyüşü eradan əvvəl 190, elə eradan əvvəl 2-ci əsrin əvvəlidir. 190-cı il eradan əvvəl olduğuna görə 2-ci əsrin əvvəlinə düşür. Yəni, Magneziya döyüşüdür cavabımız. Qavqamela döyüşü eradan əvvəl 331-ci ildədir. O da 4-cü əsrə düşür. Üçüncü sualımız eradan əvvəl 12-ci minillikdən eradan əvvəl 8-ci minilliyə qədər olan dövrü əhatə edir. Mezolit dövrü. Azərbaycanın dördüncü sualımız. Azərbaycanın cənubunda yaranmış ilk quldar dövlət. Azərbaycanın cənubunda yaranmış ilk quldar dövlət Manna dövlətidir. Naxçıvanda 2-ci Kültəpə aiddir, Orta Tunç dövrünə. 1-ci Kültəpə deyərsə, Erkən Tunç dövrü, 2-ci Kültəpə deyərsə, Orta Tunç dövrü. Bunu 1-ci İctimai Əmək Bölgüsü Erkən Tunç, 2-ci İctimai Əmək Bölgüsü Orta Tunç, elə də yadda saxlaya bilərsiniz, 1-2 ardıcılıqla. 6-cı sualımız, İskit Padişahlığı yaranmışdır. İskit Padişahlığı eradan əvvəl 7-ci əsrdə yaranmışdır. 7-ci sualımız, Urartu hökmdarı 1-ci Rusanın Manna dövlətinə münasibətinin səciyyəvi cəhəti nə idi? Urartu hökmdarı 1-ci Rusa Manna təcavüzkarlıq, münasibəti təcavüzkarlıq idi. Müttəfiq idi səhvdir, yalnız diplomatik səhvdir, bir tərəf siyasət səhvdir. A variantıdır. 8-ci sualımıza baxaq. 8-ci sualımıza deyir ki, Azər hökmdarı olmuşdur Mannanın. 9-cu sualımız eradan əvvəl 3-cü minilliyin sonunda Kuti və Lulubi dövlət qurumunun tərkibinə daxil idi. Turuq gilə. 10-cu sualımız Sarıçoban yaşayış məskəni yerləşir. Sarıçoban Qarabağda yerləşir. Qarabağda. Deməli, bu Sarıçoban İbtidai icma quruluşunda biz öyrənmişik ki, Sarıçoban yaşayış məskəni həmsinin borusunu Xankəndində kurgan qəbirlər var idi. Əhalinin təbəqələşməsini göstərirdi. 11-ci sualımız eradan əvvəl 53-cü ildə Romalıların məğlubiyyətə, Romalıları məğlubiyyətə uğratdı. Parfiyalılar 53-cü ildə. Albaniya 12-ci sualımız. Albaniya aid olanları müəyyən edin olanları. Zərdüşünün ən başlıca məbədlərindən biri Qazaka yerləşirdi, Atropatenada, Albaniyada yox. Birinci səhvdir, Romaların hücumlarının məruz qalması, Albaniya, bəli, Romaların hücumundan məruz qalmışdı. Magneziya yürüşündən sonra müstəqil olması, Magneziya Atropatenadadır, Albaniyada deyil, ona görə üçdə çıxdı. Çox tanrılı bütpərəstlik dini, bəli, Albaniyada bütpərəstlik idi. İzurtu paytaxt olması, İzurtu Mannanın paytaxt olub, Albaniyanın yox. Cavabımız 2-4, 5 də səhvdir. Aha. Neandertal yer adıdır. 13-cü sualımızda Neandertal yer adıdır. Almaniyada. 14-cü sualımız Atropatena dövlətinə
Atropatena dövlətinə aiddir. Nələr aiddir? Eramızın 20-ci ilində Parfiyanın hakimiyyəti altına düşdü, düşdü. Arevas öldü və düşdü. Frasba, Fanasba, Qəbələ kimi şəhərləri olmuşdu. Qəbələ deyirsə, nə olmalıdır? Frasba, Fanasman deyə ki, heç bilmirsiniz. Qəbələ varsa, Albaniyadır. Atropatena deyil. Sonra, haqqında Yunan və Roma müəllifləri məlumat vermişlər. Bəli, vermişlər. Midiya qoşunlarının hərbi yürüyüşünə məruz qalmışdı. Midiya eradan əvvəl 550-də sübut olub. Atropatenin isə 4-cü əsrdə. Yəni, aid deyil. Nədir olmadı? Eradan əvvəl 321-ci ildə Perdikin vəfatından sonra yaranıb Atropatena. 4-cü əsrin sonlarında. Yəni, Midiya qoşunların hərbi yürüşünə məruz qalmayıb. Səhvdir bu. Cavabımız 3, deməli 4 də səhvdir. 1, 3, C variantı. 15-ci sualımıza baxaq. 15-ci sualımızda deyir ki, eradan əvvəl 2-ci minilliyin sonlarında müstəqillik uğrunda mübarizə aparmış qədim Azərbaycan tayfaları hansılardır? Manna tayfa olmayıb, Turikkilər olub 2-ci minillikdə. Daha sonra Lulubilər olub, Lulubi tayfaları. Sonra Kaspilər yox, Maqlar yox, Kutilər. 2-ci minillikdən söhbət gedir, minillik. Turikki, Lulubi, Kuti 2, 3, 1 də 6. 16-cı sualımız Albaniya dövlətinə aiddir. Aşura yürüş etmişdir, səhvdir. İlk dəfə Albaniya adına Aşur mixi yazılarında işlətmişdir, səhvdir. Paytaxtı Qəbələ olmuşdu, düzdür. Oroysonun hökmdarından olmuşdu, düzdür. Elə cavabımız 3, 4, 16-da. 17-ci sualımız xronoloji ardıcıllığı müəyyən edin. Kür sahilində döyüş. Biz bilirik ki, Almanya dövlətinə aid olan döyüşdür bu. Kür sahilində döyüş eradan əvvəl 66-cı ildədir. Əlavə məlumat olaraq, Kür döyüşündən sonra olan döyüş eradan əvvəl 65-ci ildə Qanıq Alazansay sahilində döyüşdür. Eradan əvvəl olduqda böyük rəqəmdən sonra kiçik rəqəm gəlir. Yəni, Kür döyüşü 66, Qanıq Alazan 65. Deməli, bu oldu 1-ci əsr. Atropatena dövlətinin yaranması 4-cü əsr. Alanların Albaniya yürüyüşü 1-3-cü əsrlərə əhatə edir. Cavabımız olacaq 1-ci 2. 2. Tam yazılmadı bura. 2. Daha sonra Kür sahilində döyüş. Eradan əvvəl 1-ci əsr. Sonra isə eramızın 1-ci əsri. 3. 2, 1, 3. Eradan əvvəl 1-ci yazılır, böyükdən kiçiyə doğru düzülür. Daha sonra isə eramızda olan hadisələr kiçikdən böyüyə doğru xronoloji ardıcıllığı qurulur. 18-ci sualımız, deməli 17 oldu, 2, 1, 3, 18. Xronoloji ardıcıllığı müəyyən edin. Pompeyin Azərbaycana yürüşü. Pompey İberiya və Albaniyaya hücuma başladı. Eradan əvvəl 1-ci əsrin 1-ci yarısında Roma sərkərdəsi. Alanların Atropatenaya yürüşü. Alanlar Atropatenaya, Albaniyaya yürüş ediblər 1-3-cü əsrlərdə. 1-3-cü əsrlərdə. 3-cü Antioxun Atropatenaya yürüşü. 3-cü Antioxun Atropatenaya yürüşü eradan əvvəl 223-cü ildə. Selevki hökmdarı idi. 223-dən 190-cı ilə qədər Atropatena Selevkilər asılı vəziyyətə salıb Atropatena Selevkilər. Və Maqneziya döyüşü nəticəsində Selevkilər məğlub olur Roma qoşunlarına və Selevkilər dövləti parçalanır. Atropatena dövləti bu 190-cı ildə yenidən müstəqil olur. Hə, indi xronoloji ardıcıllığımıza qurarkən 18-də cavab 1-ci, 3-cü Antiox olacaq. Eradan əvvəl 223, yəni 3-cü əsr. Daha sonra olacaq Pompeyin Azərbaycana yürüşü, eradan əvvəl 1-ci əsrin 1-ci yarısı. Alanların Atropatena yürüyüşü isə eramızda olan hadisədir. Ona görə cavab 3, 1, 2, 3, 1, 2. 19-cu sualımız. İkinci Kültəpə yaşayış məskəni
Orta Tunc dövrünə aiddir. Bayaq da bu test var idi. Qobustan abidələri Mezolit dövrünə aiddir. 20-ci sualımız, deməli, 20-də deyir ki, uyğunluğu müəyyən edin. Satrap Əhəməni canişini idi. Bir de Mərzban Sasani canişini idi. 2B. Şahənşah Sasani hökümdarı idi. Şahənşah. Deməli cavabımız 1D, 2B, 3A. Növbəti D variantına keçirik. Eradan əvvəl 3-cü minilliyin sonlarına aiddir. Mesopotamiyada Kutilərin hakimiyyətinə son qoyulması. Bəli, 3-cü minilliyin sonlarında Kutilərin hakimiyyətinə son qoyulur Mesopotamiyada. A variantı elə doğru cavabdır, aiddir. Növbətinə heç baxmıram. İkinci sual, Kimmer, İskit, Sak Azərbaycanda məskən salmışdır. Eradan əvvəl 7-ci əsrdə C variantı. Üçüncü sual, Midya dövlətinin varlığına son qoydu. İkinci Kir eradan əvvəl 550-ci ildə. Deməli, Midya sonuncu hökmdarı Astiaq idi. Astiaqa qarşı eradan əvvəl 553-cü ildə 3 illik üsyan nəticəsində ikinci Kir qalib gəlir. Midya dövlətinin varlığına son qoyur və onun ərazisində Əhəməni dövləti yaradır. Dördüncü sualımız yeni dövlətin əsasını qoymuşdur. İkinci Kir Əhəməni dövlətinin nədə əsasını qoyur. Eradan əvvəl 550-dən 330-a kimi. Albaniyada yaşamış, 5-ci sualımız, Albaniyada yaşamış Qafqaz dilli tayfaların nəsillərindən idi. Abşeronda, Kasplər, Naxçıvanda, Maxta, Şəmkirayında, Zəlik, Nic kəndindəki Udilər. D variantı. 6-cı, Tomris hökmdarı olmuşdu. Tomris, Massagetlərin hökmdarı olmuşdu. 7-ci sual. Əhəmənilər dövləti dağıldıqdan sonra yaranmış dövlət Albaniya dövləti idi. Əhəmənilər dövləti dağıldıqdan sonra onun yerində nədir? Albaniya, Atropatena, İskit padşahlığı yox, Mana yox, Midia yox, Albaniya. 8-ci sual. Eradan əvvəl 8-ci minillikdən başlayan dövr Neolit dövrüdür. 8-6-cı minillikləri əhatə edir. Daha sonra 9-cu sualımız ağac gövdəsindən salların hazırlanmağa başladığı dövr üst paleolit dövrüdür. Üst paleolit. 10-cu sual Albaniya dövlətinə aiddir. Dövlətin ərazisi 20 satraplıq yox, İskitlərlə müttəfiq yox, ölkənin paytaxtının Qəbələ şəhəri olması düz aiddir. 10-cu sualımızın cavabı C variantıdır. 11. Daha əvvəl baş vermişdir. Toxa əkinçiliyinin inkişafı, Tunç emalına başlanması, xış əkinçinin yaranması, sənətin ayrıca peşəyə çevrilməsi. Deməli, Tunç emalına başlandı, tunç, erkən tunç, xış əkinçi, erkən tunç, sənətin ayrıca peşəyə çevrilməsi. Yəni, bunların hamısı toxa əkinçiliyindən sonra olub. Toxa əkinçiliyinin inkişafı isə tunç emalı, xış əkinçiliyi, sənətin ayrıca peşəyə çevrilməsindən əvvəldir. Daha əvvəl olduğuna görə elə cavabımız A variantıdır. Toxa əkinçiliyinin inkişafı. Belə deyək də, ilk yaranan əmək toxadır. İnsanlar torpağı daşdan düzəldilmiş toxa ilə yumşaldırdılar. Eradan əvvəl 8-6-cı minillikdə, yeni daş dövründə, yəni neolit dövründə. Artıq toxa əkinçiliyi daha da inkişaf edir neolit dövründə. Toxa əkinçiliyinin inkişafı nəzərdə tutursa, Neolit dövrü deyəcəyik. Toxa əkinçiliyi yarandı deyirsə, Neolit deyəcəyik. Burada diqqətli olun, ibtidai icma quruluşunda. Tunç emalına başlanması erkən tunçdur. Xış əkinçiliyin yaranması erkən tunçdur. Daha sonra nə deyəcəkdim? Sənətin ayrıca peşəyə çevrilməsi, yəni ikinci ictimai əmək bölgüsü nəticəsində sənətkarlıq müstəqil sahəyə çevrilir, sənət ayrıca peşəyə çevrilir. Bu da orta tunçdur. Yəni Tunc dövründən əvvəl olub toxa əkinçinin inkişafı Enolit dövrüdür. A variantı oldu 11-də. 12-ci sual qədim Albaniya və Atropateniyaya aid oxşar cəhət nədir? Eradan əvvəl 4-cü əsrdə meydana gəlmələri heç o biri variantlara baxmayaq. Çünki cənubda Atropatena olub, quldarlıq münasibətlərinin yüksək yox, yüksək inkişaf etməyib, ərazilərində Mak tayfalarının yaşaması. Deməli, Mag, Müg,
Matay, Amaday, Malk, Mülk, Matay, Kadushi, Kaspi Atropatena'da olup Albanya'ya ait değil. Ona görə içine de oxşar cəhət olmadığına görə götürmürük. Elə 4-cü əsrdə meydana gəlmələr. 13-cü sualımız. 3-cü Dara hökmdarı olmuşdur. Əhəmənilər imperiyasının A variantı. 14-cü sual. Parfiya dövlətinin süqutuna qədər Atropatena Arşakilər sülaləsinin hakimiyyəti altında qalmışdı. A variantı. Heç o biri baxmağa dəyməz. 15-ci sualımız. Albaniya dövlətinə aiddir. Qazaka mərkəzi şəhəri idi, Atropatenanın idi, Albaniyanın yox. Ölkənin qərbində Zagros dağ silsiləsi, ölkənin qərbində Zagros dağ silsiləsi, xeyr, belə ki, nə deyəcəydim? Yadımdan çıxdı. Hə, qərbdə Zagros dağları silsiləsinin uzanması, ən böyük düzənlik Urmiya cənubunun olması, bunlar Atropatena aiddir. Ona görə Albaniyaya aid olmadığına götürmürük. Neft midya yağı adlanırdı. Nefti midya yağı adlandırırdılar. Yox. Şüşə qablar hazırlanmışdır. Bəli. Qəbələ mərkəzi şəhər idi. Bəli. 16-cı sualımız. 16-da deyir ki, eradan əvvəl 7-ci əsrə aiddir. Manna dövlətinin süqutu 596-cı əsrdə 7 deyil. Midya dövlətinin süqutu eradan əvvəl 550-də 6-cı əsrdə yox. İskit padşahlığının yaranması düzdür. Aşiriyə qarşı üsyan baş verməsi düzdür. Eradan əvvəl 653-4. 17 sual. 17-ci sualımız xronoloji ardıcıllığı müəyyən edin. Alban dövlətinin yaranması eradan əvvəl 4-cü əsr. Pompeyin Albaniya yürüşü eradan əvvəl 1-ci əsr. Albaniyada Makedoniyalı İskəndərin adından gümüş pulların kəsilməyə başlaması. Deməli, birinci götürəcəyik 1, daha sonra 3, daha sonra isə 2. 1, 3, 2. 1, 3, 2. 17-ci sualımızda. Hə, nəyi demədim? İskəndərin pullarını oxşarıq, pulların kəsilməsindən başlaması eradan əvvəl 3-cü əsrin birinci yarısındadır. Bunu demədim bircə 3-cü sualımızda. 18-ci sualımız xronoloji ardıcıllığı müəyyən edin. Qavqamela döyüşü eradan əvvəl 331-ci ildədir. Atropatenanın müstəqil dövlətə çevrilməsi eradan əvvəl 321-ci ildir. Midya dövlətinin süqutu eradan əvvəl 550-ci ildir. Ardıcıllığı qurarsaq, 6-cı əsr 3 1 2 3 1 2 19-cu sualımız uyğunluğu müəyyən edin. Qazaka Atropatenanın paytaxtı olub 1 B, Qəbələ Albaniyanın paytaxtı olub 2 A, İzortu da Mannanın paytaxtı olub 3 də D. 1 deməli 1 B, 2 A, 3 də D. 20-ci sualımız uyğunluğu müəyyən edin. Aşur hökmdar olub 2-ci Sarqon 1D. 1 oldu D. 2 Midya hökmdarı olub Kiaksar 2B. Manna hökmdarı olub Aza 3A. Keçək Y variantımıza. Y variantının izahını verin. Deməli uyğunluq gözlənilmişdir. Albaniya dövləti yaranan Makedoniyalı İskəndərin şərqə yürüşü ərəfəsində yox. Makedoniyalı İskəndərin imperiyasının dağılması nəticəsində gözlənilmişdir deyir. Gözlənilmir burada uyğunluq. Manna dövlətinə aid ilk pullar kəsilib Makedoniyalı İskəndərin adından. Makedoniyalı İskəndər 4-cü əsr, Manna 9-cu əsr aidiyyatı yoxdur. Midya dövlətinin süqutu uğradı 2-ci Kir. Düzdür, 2-ci Kir eradan əvvəl 550-ci ildə süquta uğradı. C variantı. 2-ci sualımız eradan əvvəl 1-ci əsrə aid deyil. Aid deyil burada Albanların Qavqamela döyüşündə iştirakı. Albanlar Qavqamela döyüşündə eradan əvvəl 331-ci ildə iştirak edib. Yəni 4-cü əsrdə 1-ci əsrə aid deyil. 3-cü sualımız Manna dövlətinin süqutundan 40 il sonra nə baş verib?
Deməli, Manna 590'da süqut etdi. 590'dan 40 çıxanda, eradan əvvəl 550 eləyir. Media dövləti süqut etdi. Əhəməni hökmdarı 2. Kir tərəfindən. 4-cü sualımız uyğunluq pozulmuşdur. Uyğunluq pozulub, Qəbələ Atropatena yox, Qazaka Atropatena olmalıydı. Onun görə cavab C-dir. 5-ci sualımız ibtidai icma quruluşu ilə əlaqədar deyil. Üzük formasında möhürlərdən istifadə edilməsi. Üzük formasında möhürlərdən istifadə edilməsi artıq dövlətin yarandığını sübut edir. Yəni, eradan əvvəl 4-cü əsrdə Albaniya dövlətinin yaranması ilə möhürlər meydana gəlmişdi. Yəni, ibtidai icma quruluşu ilə əlaqədar deyil, A variantıdır. İlk sənətkarlıq sahələridir, ağıllı insandır, qəbli icması, ibtidai icmadır. Amma A variantındakı üzük formasında möhürlər İbtidai icmaya aid deyildir. Deməli, 6-cı sualımız daha əvvəl baş vermişdir. Manna dövlətinin yaranması, heç o birilərə baxmasaq belə Manna dövlətinin yaranmasıdır. Eradan əvvəl 9-cu əsrdə Midiya dövlətinin yaranması, Aşur dövlətinin yaranması, Midiya 7-ci əsr, Aşur dövlətinin yaranması, İskit Paşalı belə ən birinci yaranan Manna dövlətinin yaranmasıdır. Daha sonraki sualımız 7-ci sual uyğunluq pozulmuşdur. Uyğunluq pozulub Əhəmənilər dövləti Midyanın ən yaxın müttəfiqi olmuşdur. Səhvdir. Çünki Midyaya son qoyub Əhəmənilər dövləti yaranmışdı. Necə müttəfiq olsun? Biri digərinə son qoyub yaranıb. Ona görə C variantı. 8-ci sualımız göstərilənlər aiddir. Cənubi Azərbaycanda mövcud olub. İskəndər imperiyasının dağılması nəticəsində yaranıb, əhalisi Zərdüşt dinini sitayiş edib, təbii ki, bu Atropatena olacaq. 9-cu sualımız uyğunluq pozulmuşdur. İlkin şəhər məskənləri yaranıb, Orta Tunçda düzdür, Orta Tunçda yaranıb. Mikrolit alətlərinin hazırlanmasına başlanması son Tunçda. Mikrolit, mezolit, MM hərfinə yadda saxlaya bilərsiniz, son Tunçda deyil, mezolit dövründədir. İbtidai maldarlığının əsasının qoyulması mezolit düzdür. Saxsı qabların hazırlanması neolit düzdür. 10-cu sualımız, deməli 9-da cavabımız oldu B variantı. 10-cu sualımız, Manna dövlətinin süqutundan neçə il sonra Maqneziya döyüşü olmuşdur? Hə, burada J çıxıb tapacağıq. Belə ki, eradan əvvəl, ikisi də eradan əvvəl olduqda aralarındakı fərqi tapmaq üçün çıxırıq. Biri eradan əvvəl, biri eramızda olduqda isə topluyuruq. İndi isə çıxırıq. Deməli, eradan əvvəl 590-dan 190-ı çıxanda cavabımız 400 qalacaq. Belə C variantı. 11-ci sual. Manna hökmdarı Ulusunun dövrünə aiddir. Urartu dövlətinin köməkli hakimiyyətə gəlmişdiyi, bəli, amma daha sonra Aşurla ittifaq bağlamağa məcbur olur. 12-ci sualımız daha gec baş vermişdir. Albanlar Romalar arasında Qanıq çay sahilində döyüş, bayaq dediyim kimi eradan əvvəl 65-ci il, Alan tayfaların Albaniya yürüşü eramızdadır, Qavqamela eradan əvvəldir, Magnezya eradan əvvəldir. Eramızda olan hadisə daha gec baş verən hadisədir. Eradan əvvəl 331-də Qavqamela, Magnezya isə eradan əvvəl 190-cı ildədir. 13-cü sual, adı buraxılan qədim Azərbaycan dövləti hansı dövlətdir? Deməli, Manna'dan sonra Atropatena və Albaniya, Aşur, Urartu, Əhəməni, Azərbaycan dövləti deyil, Azərbaycan dövləti Atropatenadır. Manna, Atropatena, Albaniya 14. Daha əvvəl baş vermişdir. Roma Alban qoşunları Kür sahilində döyüş, eradan əvvəl 66, 1-ci əsr, Makedoniya İskəndərin şərqə yürüyüşü, 4-cü əsr, Atropaten ya satrapı olması, eradan əvvəl 328-ci ildə nədir onun Atropat Midyanın satrabı təyin olunur. Eradan əvvəl 328-də, yəni 4-cü əsr. Mannaya 2-ci Sarqonin böyük yürüşü olmağı o artıq 8-ci əsrə düşəcək. Böyük yürüş eradan əvvəl 714-cü ildədir. Deməli, cavab variantımız olacaq D variantı. Heç belə deyək ki, yadınızda qalmayıb qədim dövr. Roma, Alban, Makedoniya, İskəndər, Atropat, Midya gördükdə elə ən birinci Manna'nı götürsəz daha doğru olar mənim fikrimcə. Çünki bunların hamısı bilirsiniz ki, 4-cü əsrdən sonradır. Amma Manna isə
Eradan əvvəl 9-cu əsrdən eradan əvvəl 6-cı əsrin əvvəllərinə kimi davam etmişdir. Deməli, bu aralıqdadır. 15-ci sualımız. Atropatena hansı dövlətlərin hücumuna məruz qalmışdır? Atropatena Romanın hücumuna məruz qalıb və Selevkilərin hücumuna məruz qalıb. Albaniyanın məruz qalmayıb, İskit Padşahı məruz qalmayıb, Midyanın məruz qalmayıb. Cavab 1 və 5-dir. 1 və 5. 16-cı sualımız. Midya imperiyası üçün xarakterik idi nə? Midya haqqında Herodot tarix əsərində məlumat verib. Bir müddət İskit ağalığı altında qalmışdı. Bəli, İskit 28 illik İskit ağalığı. Eradan əvvəl 653-625-ci illər. İskit padşahlığının varlığına son qoymuşdu. Midya imperiyası. Baxın, burada nəzər salın. Midya imperiyası deyir. Midya imperiyaya çevrilir 590-da Manna Urartu İskit dövlətini sübuta uğratdıqdan sonra. Yəni sonra. Midya dövləti imperiyaya çevrilir. Amma burada deyir Midya imperiyası üçün xarakterikdir. Deməli, bura birinci bir yaza bilərik və bir iki yaza bilərik. Amma üç yox. Paytaxt Kazaka idi, Atropatena'da. İnzibati cəhətdən 20 satraflığa bölünmüşdü. Yox, bu da səhvdir. Cavabımız olacaq 1 və 2, 16-da. 17-ci sualımız, nə deyir 17-də? Xronoloji ardıcılığı müəyyən edin. Əhəmənilər dövlətinin yaranması eradan əvvəl 550, Maqneziya eradan əvvəl 190, Romalıların Kür sahilində döyüşü eradan əvvəl 66. Ardıcılığımız 1, 2, 3. Böyükdən kiçiyə doğru, eradan əvvəl. 18. Dövlətlərin yaranmasının xronoloji ardıcıllığını müəyyən edin. 18-də xronoloji ardıcıllıq. Atropatena, Albaniya, Əhəmənilər, İskit Padşahlığı. Deməli, birinci olacaq İskit Padşahlığı. Eradan əvvəl 7-ci əsrdə İskit Padşahlığı yaranmışdı. 7-ci əsrin 1-ci yarısında Kür və Araçaları arasında. Əhəmənilər dövləti eradan əvvəl 550-ci ildədir. Atropatena eradan əvvəl 321-ci ildədir. Albaniya isə 4-cü əsrdədir. Ardıcılığı qurarsaq. Əslində Albaniya 4-3-dür. Yəni Atropatena 1-ci ondan əvvəl yaranıb. Ona görə ardıcılığımız belə olacaq. 4-3-1-2. Burada qeyd edelim. Bəlkə səsim zəif eşidilir. 4, 3, 1, 2. 19-cu sualımız. Uyğunluğu müəyyən edin. Birinci vaçi, üçüncü vaçaqan. Romalılarla Kür çay sahilində döyüşdə məğlub oldu. Ayd deyil. Birinci vaçi, üçüncü vaçaqan. Xeyr. Əhaliyə zorla xristiyanlığı qəbul etdirdiyi heç biri. Üçüncü əsrdə Albaniyanın hökumdarı olmuşdur. Birinci Vati, üçüncü əsrdə Albaniyanın hökumdarı olmuşdu. Aha, düzdür. Deməli, Albaniya Sasanilərin hökumdarlığı altına düşərkən birinci Vati idi də hökumdar. Bəli, birci. Sasani hökumdarına tabi olmaq istəmədi. İstəmədi elə birinci Vati. Elə D variantı. Amma tabi olmuşdu. Bir cədə. İkiyə də üçüncü vaçaqandakı Y variantı. Albaniya vilayətinin vahid mərkəzində birləşdirdi. Qoçaq vaçaqan. 20-ci sualımız. Uyğunluğu müəyyən edin. Manna, Albaniya. Manna, İzurtu, Albaniya, Qəbələ. 1D, 2-dəki A. 1D, 2A. Növbəti F variantında izahım verim. F variantımızda Azra hökumdarı olmuşdur Mannalıların. Kiaksarın dövründə Urartu dövlət müstəqilliyini itirdir. Kiaksarın dövründə Urartu dövlət müstəqilliyini itirir. Selevkilərin müttəfiqi səhvdir, işğallardan xilas olmaq səhvdir, Əhəmənilərin asılı səhvdir, dövlət müstəqilliyini itirir 590-cı ildə. Midya dövlətinə aiddir nə? Bir müddət İskitlərin hakimiyyətinin altında olması Midya dövlətinə aiddir.
28 illik media İskit ağalığı altında olub media dövləti. Dördüncü sualımız, mediada İskit asılığına son qoymuşdur ki, Aksar B variantı. Beşinci sual, eradan əvvəl 550-330-cu ildə mövcud olub əhəmənilər. Göstərilənlər aiddir nəyə? Tomris tərəfindən məğlub edilib, media dövlətinə son qoyub. Deməli, Tomris tərəfindən məğlub edilib, ikinci kir, media dövlətinə də son qoyub, ikinci kir, A variantı. 6A. 7. Uyğunluq pozulmuşdur. Qostan kitabəsi Albaniya, Daş üstün abidəsi Lulubi, Həsənli Qızılcamı Manna, Kerifto abidəsi Albaniya. Kerifto abidəsi Albaniya yox, Atropatenaya aiddir. Atropatena əhalisinin Yunan tanrılarına sitayiş etməsi Kerifto məbədi Yunan elm mədəniyyəti Atropatena mədəniyyətindən, yəni Yunan elm mədəniyyətinə məruz qaldığını göstərir Atropatena mədəniyyətinin. Albaniya yox, Atropatena olmalıdır. Pozulub, yəni 7-də deyil. 8-ci sualımız. Göstərilənlər aiddir. Müqlərin, kasbilərin müəyyən hissəsi bu ərazidə yaşayıb. Paytaxt Qazak adı Atropatena. Əhəmənilər dövləti müstəqilliyinə son qoyduqdan neçə il sonra Atropatena müstəqil dövlətə çevrildi. Əhəmənilər dövləti müstəqilliyinə son qoyuldu. Eradan əvvəl 330. Atropatena dövləti müstəqil dövlətə çevrildi. Eradan əvvəl 321. 321-339 il. A variantı. 10-cu sual. İstehsal təsərrüfatına keçid başlandı. Keçid deyirsə, mezolitdir. Əhəmənilər aiddir. Əhəmənilərə aiddir. 11-ci sualda. Eradan əvvəl 6-cı əsrin ortalarında yaranmışdı. Eradan əvvəl 550-330. Elə buradakı sualı, burada yazıb, qeyd edilib yenidən. 12-ci sualımız. Daha əvvəl baş vermişdir. İkinci Sarqon Manna'ya yürüşü. Manna gördüksə, elə digərlərinə heç baxmadan onu götürür. 13-cü sualımız eradan əvvəl 4-cü əsrə aiddir. Manna dövlətinin süqutu. 506-cı əsr. Alanların Albaniya yürüşü eramız. İskit paşalığı 7-ci əsr. Əhəmənilər imperiyasının süqutu eradan əvvəl 330-4-cü əsrə aiddir. C variantı. 14-cü sualımız era adlanır. Başlanğıc nöqtəsi. Anadan olma yox, hicri təqvim yox, zaman haqqında elm yox. Era başlanğıc nöqtəsidir. Nöqtəsidir. 15. Eradan əvvəl 6-cı əsrə aiddir nə? Manna dövlətinin süqutu 590, Midiya dövlətinin süqutu 550, 6-cı əsrdir. Midiyanın müstəqil dövlətə çevrilməsi yox, Midiyanın İskitlər hakimiyyəti altına düşməsi yox. Onlar 7-ci əsrdir. Manna dövlətinin süqutu, Midiya dövlətinin süqutu eradan əvvəl 6-cı əsrdir. Bu Manna və Midiyanın oxşar cəhətlərindən biri də budur. Cavabımız 15-də 1 və 2. 16-cı sualımıza keçək. Eradan əvvəl 9-cu əsrə aid olanları müəyyən edin. Manna'nın Midiya dövlətinin tərkibinə daxil edilməsi. Manna'nın Midiya dövlətinin tərkibinə daxil edilməsi 9-cu əsrə aid deyil. Asur hökmdarı 3-cü Salmanlar Mixi yazılı kitabəsinin Manna adına ilk dəfə rast gəlməsi eradan əvvəl 843-cü il 9-cu əsrdir. Manna dövlətinin yaranması ilə 9-cu əsrdir. İranzuya qarşı Manna'da üsyanın baş verməsi İranzu 8-ci əsrdə yaşayıb. 9-cu əsr deyil. 2 və 3. 17. Xronoloji ardıcılığı müəyyən edin. Midiya dövlətinin yaranması, İskit padşahlığının süqutu, Əhəmənilər imperiyasının yaranması. Cavabımız 1-2-3 olacaqdır. Böyükdən kiçiyə doğru. Xronoloji ardıcılığı müəyyən edin. 18-ci sualımızda Əhəmənilər imperiyasının yaranması, Manqneziya döyüşü. Əhəmənilər imperiyası yarandı, eradan əvvəl 550. Manqneziya döyüşü oldu 190. 2-ci Sarqon Manna yürüşü elədi. Eradan əvvəl 710. 6. Romalılar Albanlar arasında Kür sahili döyüşü 66. Böyükdən kiçiyə doğru düzülür 3, 1, 2, 4. 3, 1, 2, 4. Üç, bir, iki, dört. 19.
Uyğunluğu müəyyən edin. Atropatena, Albaniya. Aşur dövləti ilə müttəfiqlik münasibəti olmuşdu. Heç birinin. İkinci əsrdə Roma ilə dostluq əlaqələri saxlamışdı Albaniya. 2-yə B. Deməli, 2-yə B. 5-ci əsrin birinci yarısının dini və başqa kitabların Alban dilinə tərcümə edilməsi elə Albaniya da bu da. 2, B, C. B və C. Ərazisində neft yataqları var idi Atropatena'nın. 1D. 1D. Eradan əvvəl birinci əsrdə Parfiya dövləti ilə ittifaqda Romaya qarşı mübarizə aparmışdır. Atropatena. 1D, Y. 2, B, C. 20. sualımız uyğunluğu müəyyən edin. Xış əkinçiliyinin yaranması, Neandertal insanın formalaşması, metalın kəşf edilməsi. Deməli, metal kəşf edilib enolit dövründə. Neandertal insan formalaşıb paleolit dövründə. Xış əkinçiliyi yaranıb Tunç dövründə. 1, C, 2, B, 3 də A. Bəli, bu qədər. İnşallah bura qədər baxmısınız. Like atmağı, abunə olmağı və bildirişləri açmağı, yəni abunə olduqdan sonra zınqrov işarəsini, bildirişləri açmağı unutmayın. Çox sağ olun izlədiyiniz üçün, minnətdaram. Like etməyi, hər hansı bir sualda bilmədiyiniz sual olarsa şərhlərdə qeyd etməyi unutmayın. Çox sağ olun, baxdığınız üçün minnətdaram. Hələlik.